Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin. Allah sizi bərxudar eləsin. Değerli vətənlərim, değerli soydaşlarım, mən siyasi bloger Qabil Türkoğlu sizlərdən canlı yayımdayam. Əliyev, əlbəttə ki, Əliyev, Əliyev. Bizim bir tək xalq olaraq düşmənimiz var. O da Əliyevlər hakimiyyətidir. İndi düşmüşsünüz, nə gözəl variantdır. Sağdan, soldan, İran belə gəldi. Əli, İran Amerikanın problemidir. İran İsrailin problemidir. Və İsrail lobbisi dünyada Amerika kimi böyük ölkələrə lobby təşkilatları prezident təyin elətdirir. Bədbəh oğlu, biz nəyik? Sərçə nədir baş ayağıda nə ola? Biz bir İlham Əliyevin öhdəsindən gələ bilmirik. Bizim anamızı ağladıblar. Bizim var yoxumuzu ağladıblar. İnsanlar, düşmüşsünüz namil, arvad qovan belə gəldi Facebook'da, müxalifət qarşı iqtidara, iqtidara qarşı müxalifət. Əz ağıl üzrünlə niyə çöllərə düşmüşsünüz siz? Ona görə İlham Əliyev, dədəli balalı 52-53 ildə hakimiyyətdədir, bax. Ona görə, bax, bu ağılın sahibi olduğuna görə biz bugündəyik, bax, əzən vətənlər. Niyə erməni qarışmır, erməni paylaşmır, erməni... Nə bilim, neynəmir, acımır, ya sevinmir, ya nəm dəstək olmur. Qutarın görə ya kişi, biz hara gedirik bu ağıldan? Biz niyə bu gündəyik? Bizim bir tək düşmənimiz var, o da İlham Əliyevdir. Bədbəx oğlu bədbəx. Qaçıb gəlmirsən Avropaya, getmirsən ya Rusiyaya, nə gündəsən? Bədbəx oğlu, sən durub buradan, arvad qovan belə gəldi, İran belə, bildim, bildim, Rus, Fars, Erməni, bunlar Türkün düşməni, hər zamanda mən danışıram. Radikal da mən danışıram, danışmışam, danışacağam da. Amma bütün bu işlərimizi atıb bir kənara, elə İran düşməndə, qoy Amerika problemini çəksin. Bədbəx oğlu, bədbəx. Sürtük, bugün qazi intihar eləyir. Sən onu paylaşmırsan, nə bilim, İranın arvad qovanı belə gəldi, dron belə vurdu, o belə vurdu. Onu paylaşırsan, bunu paylaşırsansa da problem yoxdur. Amma bir balaca düşüncən olsun, bizim bir tək düşmənimiz var, o da Əliyevlər ailəsidir. O da diktatura ailəsidir. Ölkənin yarısını ölkədən dərgin salıb, pərən-pərən eləyibdir. Namus qoymayıb, ölkədə gənclik qoymayıb, narkotika bulayıbdır. Düşünmürsən, İran belə gəldi, İran elə gəldi, nə gündəyi, nəysə, İlham Əliyev vur əmri verdi, İlham Əliyev vur əmri verdi, nəyə vur əmri verdi İlham Əliyev, indi deyəcəm, İranı mı vur dedi, Erməni mi vur dedi, Rus sülməramlarını vur dedi, yoxsa xalqı vur dedi, indi İlham Əliyev vur əmri verib, ondan danışacaq biz, əziz həmvətənlərim, dəyərli soydaşlarım, daha sonra Rusiya Farsa görə, Rusiya Farsa görə İlham Əliyevə fas-fas dedi. Yəni fas-fas komandası verdi. İtə verirlər də fas-fas itə. Və salam. Bundan başqa Müdafiə Naziri Moskvadadır. Müdafiə Naziri Moskvada nə çöplədir? Əziz vətənlər. Bu sual ortaya çıxır. Bu qədər aləm dəyib bir-birinə. Bizim Müdafiə Naziri Moskvada nə çöplədir? Mən deyəndə ki, İlham Əliyev, indi Rusiya düşünür ki, qarşılı olacaq. Zaten Rusiyanın başında duranların yarıdan çoxu Amerikanın maraqlarına xidmət eləyir və düz də eləyir. Rusiyanın başında duranlar. İndi əzəm vətənlərim, Rusiya, deyək ki, o Amerikaya həqiqi müxalif olan, Amerikanı həqiqi düşmən kimi görən, Amerikanın maraqlarına xidmət eləmək istəməyən böyük bir qüvvələr var. Başa düşdüm Rusiyada da. Onlar da Zəngəzurun o tarixi İpək yolunun bərpasından bağlı ikna olublar, yəni oranın götürülməsi. Onların bir fikri var ki, Qarabağ necə Qarabağa? Ermənistan girə bilirmi Qarabağa? Yox. Azərbaycan girə bilirmi Qarabağa? Yox. Eləcə də Zəngəzuru eləmək istəyirlər. Rusiya Qarabağın gününə salmaq istəyir. Zəngəzuru. Əzəm vətənlər. İndi gəlin gündəmə baxaq. Gündəmdəki xəbərləri sizə çatdırım. Daha sonra başqa xəbərlərimizi verərik. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, keçəyin xəbərlərimizə. Deməli, keçəyin xəbərlərimizə çox önəmli xəbərlər verəcəm. Bu kimdir zəng eləyir mənə? Hani bu zəng eləyir mənə? Bunların hamısını bloka salım, əlsən vətənlərim. Keçəyin xəbərlərimizə, gözəl-gözəl xəbərlərimizdən sizə verək. Yallah.
Deməli, İran Fəxri Qaravuldan biraz bundan qabaq, bir neçə dəqiqə, bəlkə də yarım saat bundan qabaq, bəlkə də bir gün batana yaxında, yəni batan ərəfədə, indi bilmirəm İranda hava saat neçədir, gün batan ərəfədə, toran düşən ərəfədə bizim səfirliyin nümayəndələri və səfirliyin mühafizə xidmətinin o şəhid olan rəhbərini Azərbaycana gətirən təyyarə yola çıxıb. İran buraxmırdı, ləngidirdi, amma onlar artıq yola çıxdı. Təxminən yarım saat, bir saat bundan qabaq. Bu belə, bunu çatdırdım sizə ki, oradan artıq şəhidimizin nəşi və diplomatlarımızın, bilmirəm, hamısı mı, önəmli bir hissəsi mi? Gah hamısı deyirlər, gah önəmli hissəsi deyirlər, tərk eləyib. İndi mən bunu dəqiqləşdirib sizə deyəcəm. Masallı rayonunun Bədəlan kənd sakini Kamal Əzizov deyir ki, həyat yoldaşım yoldaşını həkimə aparırmış, harası aparırmış, yol polisi incidibdir, saxlayıbdır, xəstə adamı saxlayıbdır, yol polisi və nəticədə xanımının vəziyyəti daha da ağırlaşıb. Belə yol polislərini nəzərinizdə saxlayın. Onların az qaldı. Deməli, Səməd Seyidov Avropa Parlamentində Azərbaycanı təmsil edən rəhbər, Qazax rayonundan deputat seçilmiş Səməd Seyidov. Səməd Seyidov bilirsiniz, bu sürtük köpəyi oğlu. Bu sürtük köpəyi oğlu deyir ki, xalq İlham Əliyevdən nəfəs alır. Fikir verin. Səməd Seyidov deyib ki, Azərbaycan xalqı öz prezidenti ilə nəfəs alır. Ay, bizim nəfəsimiz kəsilib baya. Ay Səməd Seyidov, Rusiyada 6 milyon Azərbaycanlı, 5 ya 6 milyon. Türkiyədə 1,5 milyon. Avropada nə 1 milyona yaxın. Amerika, Kanada 1 milyon 200 min. Postsovet məkanında 2 milyona yaxın Azərbaycanlı nəfəs ala bilmirmi? Biz nədir? Şey, nədir o? Balonla mı nəfəs alırıq biz? Ha? Azərbaycan xalqı İlham Əliyevdən nəfəs alır. İlham Əliyev uşaq pulu vermir. İlham Əliyev xalqı o günə qoyub. Azərbaycan xalqı necə nəfəs alır İlham Əliyevdən? Ha? Nətər nəfəs alır 700 min, 800 min yapın üzvü varsa, meydana toplaşmaq, sərbəst toplaşma azadlığını qorxusundan götürübdür. 5 nəfər bir yerə yığılanda sırazıq İlham Əliyev şalvarını batırır. Nətər? Buna bakın, bak, bak, bak. O strahçılara bakın, bak, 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 bak. Rus sülh məramlısının arxasında Azərbaycan bayrağı. Ölmürsünüz də deyirəm, ölmürsünüz də. Azərbaycan televiziyaları, ictimai televiziya, Rus sülh məramlısı Azərbaycan bayrağı önündə. Nə ölmürsünüz ə? Boynunuza çatı salmırsınız ə? Bədbəx oğlu bədbəx. Saqqalım yoxdur, sözüm ötmür. Ay əclaf yığın əclaf. Ay axmaq toplum. Bizim düşmənimiz Əliyev hakimiyyətidir. Ay axmaq toplum. Sənə nə İranda nə oldu, nə pox oldu. İran İsrailin problemidir. İran Amerikanın problemidir. İranı İngilis şahı yıxdı gətirdi, indi İngilisin problemidir. Onu da oradan yıxmaq. Sənə nə ay bədbəx oğlu bədbəx. Acından ölürsən ya didərgin düşmüsən. Belələrdir, o belə. Mən bu baxın da, mənim səhvəmə baxın da. Mənim səhvəmə baxın. Görün məni kimi adam hər şeyi paylaşıram da. Uşaq ac qaldı, nə bilim. Görün bir dənə İsrailin vurduğunu paylaşmışam. Hamıdan çox İsraili dəstəkləyirəm. Hamıdan çox İsraili dəstəkləyən mənəm. Hamıdan radikal hər zaman İrana qarşı, İran rejiminə qarşı danışan mənəm. Bircə dənə paylaşım etmişəm. İt sürüsü kimi ye İraq. İt sürüsü valideynlərimizdən İraq. İt sürüsü kimi ya kişi. Sənə bax nə İrandan. Bədbəx oğlu. Ərəbləri töküb arvadı uşağını qayıtdırırlar. Səninkini qayırmayıblarsa da o şey çatacaq, səninkinə də çatacaq. Bədbəx oğlu bədbəx. Addım atırsan cərimə. Açıq həbsxanada yaşayırsan. Xaricdəki türmələrdə yaşamaq Azərbaycan həbsxanasında yaşamaqdan 10 dəfə rahat asandır və gəlirlidir. Bədbəx oğlu bədbəx. Sən nə gündəsən? İran belə, A belə var, B belə. Birlikdə baxdım, məlumatım var. Pis o da mübarizəni apar.
Buna bak, buna bak, bakın. Hörmətli vətənlər, bildirim ki, bu xarabada qalmış xarabaxananın İlham Əliyevin hər yer xarabaxana, çayxana, qumarxana eləyibdir. Burada İlhamın bir xarabaxanasıdır yenə. İlham Əliyevin pomidor parnikləri 60 milyonlarla borcu var, elə bu Sabunçunun ərazisində. Villaların 60 minlən işıq pulu borcu var. Kəsən yoxdur. Bax, bu xarabanın yəhsabı da yoxdur. Dünən gəlmişəm bura, buranın satış müdürü şərəfsiz. Bana deyir ki, deyirəm, tanıb ölmürsünüz. 85 yaşında qoca tək yaşayan qadın işığını kəsirsiniz. Deyir, yəni səni deməklə biz vicdansızıq. Deyirəm, onu mən demirəm, sən deyirsən. Özləri özlərinə vicdansız deyirlər. Onlar vicdansızdan başqa da şərəfsizdirlər. Dünən bana deyir ki, get bu dəqiqə adam göndərirəm, gəlib bir rəşdir işığı. Hələ də gəlib çıxmayıb, bu şərəfsizlər, bu namussuzlar, bunların hesabı yoxdur. İlham Əliyevin pomidor parniklərinin 60 milyon borcu var işığa, heç onu deyən yoxdur. 100 milyonlarla qaza borcu var, onu deyən yoxdur. 85 yaşında qoca arvadın 60 manat işıq polu borcu var, gəlib kəsiblər. Hələ də gəlib çıxmırlar. İndi bu gün də gəlmişik, xarabaxananın nə növbətçisi var, nə yiyəsi var, nə sahibi var, nə bilim, nə müdürü var, nə iti var, nə pişiyi var. Kimdir 85 yaşlı qadın? Mənim nənəm, bildiyiniz kimi. İmtiyazı nədir? İmtiyazları həyat yoldaşı Böyük Vətən müharibəsinin döyüşçüsüdür. Atası Becanov Əli Məhəmməd oğlu İlham Əliyev. Sağ deyirəm, Leningrad arxivinə vur deyəcəklər. Müharibəyə gedib 41-ci ildə bir də qayıtmayıb. Sənin atan Heydər Əliyev kimi gizlənməyib və gedib qayıtmayıb. Həyat yoldaşı da Mürşid Allah verdiyib. Onu da Peterburq arxivinə göndər, Leningrad arxivinə. Oradan göstərəcəklər sana kimdir. Üç uşağını da Qarabağa verib 90-cı ildə. Bax, həmən qadının ışığını kəsiblər. Bu, sənin şərəfsizlərin, sənin vəziyyət təyin elədiyin, tulaların bölgələrə təyin elədiyi o quraşda. Görürsən? Siz burada kimin qəbulunda olmuşsunuz? Burada olmuşam, satış müdürü Alçalın yanında. Hələ mənə deyir, mən qaziyam. Sən qazilikdən etsən xəbərin yoxdur. O quracın bir o quracın. Sən qazi olsan, sən üç evladını Qarabağa göndərənin, həyat yoldaşı 41-ci ildə dünyanın bu başından o başına piyada gedənin, atası müharibəyə gedib qayıtmayanın çıxını kəsməzsən. Kəsmişdin, sən də pox yemişdin, qələt eləmişdin. Dedin, göndərirəm bu dəqiqə birləşdirsinlər. Niyə birləşdirmənlər? Sən Qarabağ qazisi adına ləkəsən, əgər qazisən, sən heç sən qaziliyinə mən şübhə edirəm. Dəyərli vətən, bu danışan oğlana halal olsun, halal olsun, halal olsun, bir də halal olsun. Baxın, 85 yaşında, 3 uşağını Qarabağda qurban verdi. Həyat yoldaşının, həm qardaşlarını, atasını, hamısını 41-45 müharibəsində qurban verdi. Bugün isə tək 85 yaşında qadının 60 manada görə işığını kəsən bir sürtük əclaf, barmaqdan əmələ gələn, sortu soyu cenini bilinməyən bir hakimiyyət tərəfindən bu edilir. Təsəvvür edirsiniz, 85 yaşında kişiləri elə qırırlar, 85 yaşında kişiləri elə qırırlar, körpələrimizi də belə qırırlar narkotikdən. Ariqalar eşitsin. Deyə bu cavan uşaqlar, bunlar böyüyündə görmədilər. Böyüməndə depatı görürüz, iyində görürüz, narkotik görürüz. Gəlib girirlər bura, həlbət yerdir. Qırırlar, çıxırlar bayraq. Özlərinə yuva edirlər. Mən ordumuza saldat apımıza. Narkomaniya Azərbaycanı alıb başa gedirir. Qazmaz pis, çıxmaz pis, suyumuz pis, yolmaz pis, marşotumuz pis, hər şeyimiz pisdir bizim. Danışmamışıq, yerə gəlib çıxmışıq. Hökməli kəndi bir sözlə qardaş, məhv olub gedir. Gözümüz görə-görə balalarımız məhv olub gedir. 5 ildən, 3 ildən sonra bu kənddə cavan tapa bilməyəcəyik biz. Hökməli kəndinin sakinləri narazılığını bildirir ki, kənddə narkotik istifadəçiləri, narkotik satışı çoxdur. İndi bura bütün narkomanlar dolub bura, görməsə qorxmaq. Cavan-cavan uşaqlarımız heçin olur. Bir bura döyək, bütün kəndin çəsi belə deyil. Mən ölürəm, Allahın dostum, bizə aramız yoxdur. Necə? Bax, burada görürsən, pəncərədə hamısı. Görürsən, yığılıb, dolurlar bura. Yatma, olur mu?
Değerli vətənlərim, bütün Azərbaycan bu gündədir. Təkcə hökməli kəndi yox. Bütün Azərbaycan bu gündədir. Və xalqın belə bir məhv edildiyi bir vaxtda, xalqın belə bir barıq çəlləyinə dönən bir vaxtda Putin İlham Əliyevi İrana qısqırdır. Qısqırdır. İndi birazdan ondan danışacağıq. Değerli vətənlərim, değerli soydaşlarım, ölkəmizin milyonlarla insanları İranda, Türkiyədə, Gürcüstanda malicə alırlar. Dərman alırlar bu ölkələrdən. Ölkəmizin milyonlarla insanları Rusiyada, Avropada, Türkiyədə işləməyə gedirlər. Ölkəmizin yüz minlərlə insanları ölkədən xaricdə təhsil almağa gedirlər. Öz ölkəmizin bizə xeyri dəymir. Öz ölkəmizdə heç kimik, öz ölkəmizdən başqa bütün ölkələrdən bizə xeyir gəlir. Xeyir gəlir. Müharibə olmasa Ermənistandan da çox xeyir görərik. Öz ölkəmizdən amma xeyir görmürük. Çünki başında duran bir sürtük hakimiyyətdir. Baxın balalarımıza, baxın. Kardeşimiz var, kasıklayın kardeş, sen de kardeşim. Gerek değişim olsun ya, satıfı kessin geçelim. Yaxşı. Hani benim sevincim nerede? Baxın, əzizim vətənlərim, uşağa baxın. Sabah da yekələnsin, belə zibildən çörə çıxarsın, yekələnsin, İlham Əliyev əmisi aparıb onu öldürəcək Qarabağda. Bax, uşağa baxın. Görürsünüz mü? Sabah araba çəkir, deyir nə arırsan, deyir çörək qazandıram. Sabah yekələn bax, eləcə araba çəkə-çəkə böyüyü və yaxud da atan-anan cibində çörək daşıya-daşıya böyütsün, yekələnəndə İlham əmi səni aparar, Qarabağda öldürtdürər. Buyurun, baxın. Gecə saat neçədir? Körpələrə baxın. Usta, bir dənə baxın buna. Saat 11-dir, gecə saat 11. Körpə uşaqda anası ilə. Baxın, anası da zibiləşir. Uşaqda, baba, körpə uşaqdır. Qurana ondasın, ürəyim ağrıdır. Baxın, azizən vətən. Azərbaycan görün nə gündədir? Körpə uşaqlar nə gündədir? Ay millət, ay millət. Ay, ölkə batıb gedib, ay, gəlin sahib çıxan ölkəmizə, bu sürtü yəliyirlər, rədd eləyəyin. Baxın. Baxın, ay millət. 6 yaşında, 7 yaşında uşağa baxın, ay millət. Baxın, ay millət. Hara gedir axırımız? Baxın, baxın. Baxın, görün İlham Əliyev nə günə qoyub. Avropa bizə paxıllıq eləyir. Analoqsuz hakimiyyət. Avropa bizə paxıllıq eləyir. Avropadan necə deyərlər, bizə paxıllıq eləyir Avropa. İnsanlar dəmir yumruq, xəmir yumruq, Müzəffər Ali başkomandan, bəlkə biraz yavaşlayaq. Dəhşətdir, dəhşət. Siz də bəyənməyə qorxursunuzsa, bəyəkçi oğlan gördünüzmü necə çıxış elədi? Bəyəkçi oğlan var idi, efirə göstərdim o, 85 yaşında nənəsinin işığını kəsmişdi. Necə çıxış elədi, gördünüzmü? Nə təriyənə, o elə çıxış eləyə bilir? Bir bəyənməyə qorxursuz eləmi? Ona görə bu gündəyik, bax. Ona görə bu gündəyik. Bir az istiliyi azaldım, çox isti oldu bura. Bircə dəqiqə. Bircə dəqiqə səsdən orada durmur. Aha. Hani deyirdilər Avropa, deyirdilər Avropanı Putin soyuqdan öldürəcək. Atapleyla üçə qoysan ikisindən durmaq olmur. Hə, gəlin baxaq. Bu arada nə qədər sürtüklər var bu arada. Nə qədər ilham tərifləyən sürtüklər hamısını yönəldə bilər TikTok-a. Xəbəriniz var da yəqin ki. Deməli, keçək buradan başqa xəbərlərimizə. Hə, keçək başqa. Hə, buna bax, buna.
Meydan TV paylaşıbdır. Kəlbəcərdə işləmiş fəhlələr maaşlarını ala bilmirlər. Neçə aydır, neçə aydır ala bilmirlər fəhlələr. İnterservis qrup şirkətinin keçmiş əməkdaşı Samir Mahmudov deyibdir. Aylarla işləmişik pulumuzu verməyiblər. Vəssalam. Deyirlər ki, bəs gəlib Kəlbəcəri görmüşsünüz, bəs eləyir dənə nə isiz? Pul mu istəyirsiniz? Kəlbəcəri gör, cəmat 2 saatda 200 manatlıq pul verir gəlib Kəlbəcəri görməyə. Görmüşsünüz də, cəhənnəm olun gedin, pul istəməyin. Mən sənə müraciət eləmək Azərbaycana girmək istəyirəm. Bu Sibirdən də ki, bilet bahadır. Azərbaycana getmək istəyirsiniz, Sibirdən bilet bahadır. Bahadır. Quru yollarda bağlıdır. İlham Əliyev nə qədər oradadırsa, Azərbaycanda hamı sanki son həddini yaşayır, son anlarını yaşayır. Artıq boğuluruq. Bu yaxın vaxtlarda inşallah Allah qapılarımızı açacaq. Deməli, dəyərləmə edirəm, Barcelona, bilirsiniz, İspanya, Barcelona, İspanyada, yaxşı şəhərdir də, belə necə deyərlər, eləmi? Necə deyərlər, zəngin ölkədir İspanya, eləmi? Elə. Bütün Avropa, hər yer İspanya məhsullarından istifadə edir, kənd təsərrüfatı xüsusilə çox inkişaf eləmiş ölkədir. Çox imkanlı, gözəl bir ölkədir İspanya. İspanyada bir qadın... Restoranın müştərisi az olur, inflyasiya gedir də, yəni restoranın müştərisi azdır deyə stalovasının. İnternetdə bir çağırış eləyir, Çağırış eləyir ki, mən bəs kreditimi verəmirəm, müştərilərim azalıbdır. Və internetdə bir dənə çağırış eləyir, adicə bir adam. Müştərilərə baxın siz, hamı bir kilometrdən çox, növbəyə düzülür. Orada yesinlər, oradan alver eləsinlər, o qadın problemdən çıxsın. Baxın. Sevincindən ağlayır. Bax, hamısı növbəyə düzülüb bunun stalovası üçün. Baxın, İspaniyadır. Hani gavurların ölkəsi deyirsiniz ya, İmam Hüseyin zat tanımırlar ha bunlar. İmam Hüseyin tanımırlar. Baxın, kilometrdən çox, odur bax, həmən qadın, kilometrdən çox növbəyə düzülüb, ağlaya-ağlaya, gör, sevincindən ağlayır. Bax, bir kilometrdən artıq ham növbəyə düzülüb, onun stalovasına çörək gitsin, bu qadının infiliyasiyadan çıxsın. Baxın. Amma Azərbaycanda dünən qazinin yoldaşı qoşuldu. Ölür də, ölür acından. Ölür, adam intihar həddindədir. Dedim, ay millət, mən sizə demirəm, pul verin, pul zad lazım deyil. Yəni, bu boyda məni izləyənlər, bir firma deyək, bir iş yeri tapın, o işləsin Bakı tərəfdə. Tapa bilmədiniz. Yəni, bir firma deyək, ağır iş görə bilmir, də, yoldaş da qazidir, xəstədir, özü də. Amma bir firma heyvana ot ver, yem ver, nə bilim, onu elə, bunu elə, toyuğa bax, cücəyə bax. Belə şeylər bacarar da, yoldaşı da, özü də 15 yaşında uşağı da alıb kömək eləyər. Bir nəfər çıxmayıb hələ. Görürsün? Biz ay kişi, biz yalanla dinimiz də yalandı, imanımız da yalandı. Ay kişi, hamısı yalandı. Ay qardaş, hamısı yalandı ki, boş-boş şeylərdir, başını buraxmayın. Boş-boş şeylərdir ki, bugün deyirsən ki, mənim imkanım olsa eləyərdim. Vallahi imkanım olsa da eləməyəcəksən. Çoxumuz eləməyəcəksin. Baxın da rayonlarda ətrafında orta səviyyəli maqazin olan, şipatrib olan rayonlarda var da belə kiçik sahibkarlar. Nəsə eləyirlərmi? Kiməsə yardımda bulunurlarmı? Xeyr. Bulunmurlar. Öçü biz qılınc gücünə bu dini qəbul eləmişik. Bax, yadınıza salıram sizin. Yalanla ya Hüseyin, ya Hüseyin deməyin. Yalandan, İslam belə gəldi o, yalandan deməyin. Osmanlı dönəmində onlar neynədi? Onlar sevərək qəbul elədi türklər İslam dinini. Biz nə təri qəbul elədik? Nə təri? Ay, artistliyi eləməyək ki, Babək Xürrəmlər hərəkatını yadınızdan çıxıb, 22 il ərəblərə qarşı döyüşdü. Axırı qılıncdan gəldi, bax, qılıncı tutdular,
kəlmə-i şəhadətini deyən bu üzə keçdi deyə bilməyən qalancı vurdular boynunun dalına. O vaxt elə əsl o qəhrəman kişilər elə onda getdi. Dalından getdi 41-45 və hələ bir zarafatdan da deyirlər kişilər 41-45-də getdi. Sonra belə qalanlar da İlham Əliyev, Heydər Əliyev, Atalı Balalı Qarabağda qırdırdı. Qarabağsız qırdırdı. Aydın məsələdir. Qılınc müsəlman deyirlər də dünyada bizə. İsrail İrana güclü zərbələr indirdi. Bildik də indirdi. Baha görə biz də baxaq burada biraz. Güclü zərbələr indiribdir budur. İndirdi. Güclü zərbələr. Hamı bunlara paylaşır. Sən nəyinə lazımdır? Qabil göstərir. Biri 5-6 adam paylaşacaq da. Sən nəyinə lazımdır? Şərt də verəmirsən. Bir, nə bilim, bir şərt də qoyamırsan. Şərt yazasan, bir analiz eləyəsən, bir basa, bir kimlərsə kimi. Paylaşır, paylaşır. Ondan sonra bu ağacları, kişiləri paylaş. Bu qazi intihar eləyir, onu paylaşdı. Almanya'da Türkiyə uyarısı. Görə nə uyarıdı elə bu? Nə uyardı deyəcəm mən sizə bu saat. Görüm nə uyardı. Bircə dəqiqə görə bu nə uyardı. Dəyərli izləyicilər, Almanya Dışişleri Bakanlığı, Fransa Dışişleri Bakanlığı ve Almanya Dışişleri Bakanlığı yapıldı. Almanya Dışişleri Bakanlığı'ndan yapılan açıklamada kısa bir... Elə danışır adamın karnı ağrıyır. Terör saldırıları riskini artırır. Evet, neyse. Oğlum, bir iki saat bunu deyən qarın ağrıyırlar, bədbəx oğlum, düzəməli danışdım. Nəysə, Almanya, Fransa, bəzi ölkələr artıq Türkiyədən vətəndaşlarının çıxarılmasını istəyibdir. Niyə? Niyə? Çıxarılmasını və yaxud kütlənin çox olduğu yerlərdə olmamasını istəyibdir. Niyə? Niyə? Səbəb onu göstərirlər ki, hansısa ölkədə Qurani Kərim kitabı yakıldığına görə bu terror hücumları ola bilər. Qardaş, əvvəllər də Qurani Kərimi dəfələrlə yandırıblar Avropada. Yandırıblar. Mən bunu şiddətlə qınayıram. Çox şiddətlə qınayıram. Heç kimin dini hissiyatından oynamaq olmaz. Amma ki, söhbət burada İran savaş faktorundan gedir. Yaxın vaxtlarda ehtimal olunur ki, Türkiyə, İran, Azərbaycan, Zəngəzur bu bölgədə bir şiddətli çatışma söz konusu ola bilər. Yəni, praktik ola bilər. Ona görə, kəramət böyükçüsü öldə nə deyir? İsrail açıqlama yaydı ki, hərbçilərimizdən birinin arvadı İran tərəfə keçib, o arvadını nə qədər çağırıbsa gəlməyə baxırda ailə münaqişəsi zəminində hərbçimiz əsəbləşərək İranı dronla vurubdu. Kəramət böyükçü də. İrandakı Azərbaycan səfirliyinin diplomatları onların ailə üzvləri təxliyə olundular. Onları gətirən təyyarə Bakı aeroportuna artıq eniş etdi. Azərbaycan səfirliyi ilə yanaşı Almaniyanın İrandakı səfirliyi də təhlükəsiz səbəb göstərərək Almaniyada diplomatlarını təxliyə prosesinə başladı İrandan. Avropa ölkələrinin əksəriyyəti diplomatlarını İrandan təxliyə etməyə başladı. İran Xarici İşlər Naziri prosesin kütləvi hala çevrilməsinin qarşısını almaq üçün təxliyə qərarı vermiş ölkələrlə intensiv danışıqlar aparır. Artıq İran lotuluq eləyirdi. İndi diplomatların çəkilməsi nə deməkdir? Oo, bunlar nəsə bilirlər. İranda qan su yerinə axacaq deməkdir. Deməli, Rusiyada Mi-8 helikopteri qəzaya uğradı, 4 nəfər cəhənnəmə getdi. Vnukovo şəhərində. Salam Qabil bəy. Deməli, Yusifov Ruslan Mehmet oğlu. Qabil bəy salam, gözü görməyən uşağı əskər aparıblar. Samux rayonunda, Kariyeri kəndində gözləri görməyən uşağı əskərə aparıblar. Açqını çıxardanda 2 metrəni görmür, uşağı əskər aparıblar.
Yusif, uşağın adı Yusifov Ruslan Mehmet oğludur. Samuk rayonunun kariyeri qəsəbəsi. Yəni tərcüməçi işləyib otellərdə, ingilis dilini gözəl bilir, çox savadlı uşaqdır. Amma 2 metrəni görə bilmir, əsgəri aparıblar. 2-cə metrəni görə bilmir, ha. Komissar deyib ki, 4000 ver. Komissar deyib 4000 manat ver. Bunun da pulu olmayıb, basıblar əsgəriyə, 2 metrəni gözü görmür. Samux rayonunda. Arvadı Soska İlham Əliyev, hara baxırsan? Petux prezident, hara baxırsan? Arzu Rəhimov, Petux oğlu Petux, hara baxırsınız? Ha? Samux rayonunda bu özbaşınalığı görmürsünüzmü? Salam Qabil bəy, deməli mənim qohumumun pensiyasını kəsmişdilər. Müəyyən vaxtdan sonra bərpa üçün kəsilmiş pensiyanın yerini yenidən bərpa eləmək üçün 6000 rüşvət verdi, düzəltdi. Noyabr, dekabr aylarının 2 ay pensiya alandan sonra yanvar 2023-cü il tarixində, yəni bu ay yenə də pensiyasını kəsdilər. Qabil, səndən bir xahişim var. Abdu, nəysə, dəyələmədələr. Adam pensiya alır. Pensiyasını kəsirlər. Keçən il 2022-nin axırında 6000 verir, pensiyanı düzəldir. Təzdən 6000 nə qədər verib düzəltmişdi. Xəstə olsan da pul verib düzəltməlisən. Nə qədər pul verib düzəltdiyi pensiyaya 2022-nin axırında kəsilmişdi. 6000 verdi, təzdən düzəltdirdi. Noyabr, dekabr pulunu aldı. Yanvar ayında, bu il yanvar ayında yenə kəsdilər. Pensiya kəsildi. Baxın, ona görə deyirəm, bu ərəfələrdə pul verib heç kim işə girməsin. Bu ərəfələrdə pul verib heç kim pensiya düzəltdirməsin. Yazıqsın, onun da hər şeyə yenidən baxılacaq hakimiyyət dəyişəndən sonra. Salam Qabil, salam. Deməli, əzəm vətənəm, bir nəfər deputat var idi. Səhv eləmirəmsə deputat idi də. Deməli, bir nəfər deputat var idi. Yadınızdadsa belə bir şey demişdi mən. Tənqidlərə dözməyib gedib oteldə qalıram deyən bir deputat var idi. Ha, yadınızdadım, deputat idi də, hə, deputat. Deputata yeni vəzifə verildi. Əziz dostlar, dünən Avropa Şurası Parlament Assambleyasının uşaqlar üzrə alt komissiyasının sədri seçildim. Kim seçildi? Hansı ki, tənqidlərə dözə bilməyib gedib oteldə qalan bu deputat seçildi. Bəzi hallarda deyəsən Avropada da əli diktatorun rüşvət rol oynayır. Azərbaycanda balkon söhbətinə girişib indi də hakimiyyət, balkon məsələsi və başlayıb balkonları sökməyə. Baxın, belə balkonlar var, əzəm vətənlərim. Baxın, İlham Əliyev balkon məsələsinə başlayıbdı, yəni hakimiyyət. Kim pul verirsə kvadratına görə, bax, indi burada neçə kvadrat burada çoxdarsa, burada uzunluğu neçədir? 7 metrə zad olar, eyni nəbim 2 metrə qədər olar, 2 metrə olar. Uzunluğu 6-7 metrə. Məsələn, bu boyu hündürün deyəmərəm indi. Olsun 2-3 metrə. Belə götürəndə ola bilər də, əsəmədən. Burada 60-70 kvadrat ola bilər. Ola bilər 60-70 kvadrat. Hər kvadratı puldur. Hər kvadratına, artırdığım balkona yerindən asılı olaraq 1000-5000 arası pul verəcəksənsə, balkon qalacaq yerində, əlavə artırdığın balkon. Verməyəcəksənsə, balkon gedəcək cəhənnəmə. Dəyərli vətənlərim, biləsiniz. İranın dini lideri Əli Xamneyinin yenə də vəziyyəti pisləşdi. Onu ailə üzvləri tərəfindən zəhərlənməsi deyilir. Bildirilir ki, Əli Xamneyini ailə üzvləri zəhərləyibdi. Belə bir iddialar dolaşır. Yenə də Əli Xamneyinin vəziyyəti pisləşdi. Əzizim vətənlərim, dəyərli soydaşlarım, birazdan bu mövzulara toxunacaq hələ. Deməli, Kamil Zeynallı Fransada Azərbaycan bayrağı hərlədi. Yəni, mən buna baxdım, bu Fransada Kamil Zeynallı. Deməli, Kamil Zeynallı Fransada, birinci ay bu Kamil Zeynallı da mı ölkəni tərk edib, maraqlıdır. Çünki bütün məmurların yaxınları ölkəni tərk edir. İkinci, bu maşın çox bahalı maşındır. Kamil Zeynallının deyil, çox güman ki, Adil Əliyevin oğlunun maşınıdır. O da ola bilər. Üçüncüsü, Eyfel Qülləsi də görünür orada.
Mən baxdım, bu mahnı var ha, bu mahnı bax, bu mahnı bax. İndi bu mahnını qoydum mən sizə qısacana. Yəni Kamil Zeynallı mahnını oxudur, amma orada Ali Baş Komandan mahnını bəzən yazıblar. Gözəl mahnıdır, gözəl. Amma bəzi qəhbənin balaları orada montaj eləyiblər. Elə ola bilər həmin adamın səsidir. Ali Baş Komandanımız zad belə söhbəti quraşdırlar. Kamil Zeynallı Fransada oxudur. O mahnını orada Yaşa Azərbaycan mahnısı, İlham Əliyev, Ali Baş Komandan sözü olmayan mahnının olmayan orijinalını oxudur. Deməli, bunlar hamısı bilirlər ki, hakimiyyətin sonudur. Hakimiyyətin sonudur. Bak, görürsünüz, Kamil Zeynallı qoşulmuşdur Lembaranskiyə. Mənim əleyhimə danışırdı, mən də danışırdım. Mənim nə işim var Kamil Zeynallı ilə? Mənim nə işim var bunun ailəsində? Qardaş, mən yatağan ilanam da, toxunma da mən. Bu toxunmursa mənim nə işim var buna? Görmüşsünüzmü, çoxdandır mən kimlərsə hədəf alam. Hətta bəziləri məni söyür, görürsünüz ki, deyirəm hüquqi cavab verəcəm. Burada Azərbaycan deyil ki, Almaniyada, Avropada hüquqi dildən danışacağam. Babu görürsünüz, neçə vaxtı çıxam, hələ bir iki dəfə də yaxşılığının adını çəkmişəm. Məni hədəf alma cinə. Deyir, məni hədəf almayan ilan 100 il yaşasın. Mən nəyimə lazım? Mən hədəf alma. Xalqımın maraqlarına zid getmə, mənim səninlə nə işim var? Deyiləmədən, bildiyiniz kimi, mən 3 gün bundan qabaq nə demişdim? Toyuq oğrusuna oxşayan Naxçıvanın, mən demişdim, toyuq oğrusuna oxşayan Naxçıvanın əlahiddə korpus komandiri Kərəm Mustafayev Bakıya gətirilib, Dövlət Təhlükəsizlik Xidmətinin işgəncə mərtəbəsi 6-cı mərtəbədədir, 6-cı, 7-cı, nəsə oradadır. Bax, mən üçün bundan qabaq demişdim, amma dünən axşam Kanal 13-də paylaşdı və başqa saytlarda məndən 2 sutka, 1 sutka sonra paylaşdı. Deməli, Qabilin dediyi məlumatlar hər zamanki kimi yenə doğru çıxdı. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, gəlin hələ bir buna baxaq. Bəyək bunu da danışdım, ola bilər baxan adamlar inciməsinlər. Mən bir yerdə, bir kanalda danışdığımı, o biri kanalda uzaqbaşı mesajını verə bilərəm. Amma bu dəfə orada biraz balaca kanalda deyə burada təzdəndən danışacam. Təzdəndən deyəcəm. Deməli, əzizən vətənlərim, belə bir kadr göstərirəm sizə. Deməli, ictimai kanal paylaşıbdır. Azərbaycan ordu əsgərinə yeni texnikalar verildi. İctimai kanal paylaşıbdır. Və bunu 2387 peysər like verib, 147 peysər deməzdim, 147 nəfər mesaj yazıb, böyük bir hissəsi, ay nə zor texnikadır, zat belə yazıbdır, eşq olsun İlham Əliyevə yazıbdır, 147 nəfər peysərin böyük bir hissəsini də qınayıram, 104 nəfər peysər köpək uşağı, peysər qəhbənin balası paylaşıbdır, 104 nəfər, 41.356 nəfər də deməli izləyibdir. İzləyənlərə bir söz demirəm, sevə-sevə izləyən də var, sevməyə-sevməyə izləyən də var. Deməli, deyirlər ki, Azərbaycan ordusuna yeni texnika verilib. Qardaşlar, 3 dənə texnikadır. Sağdan sola göstərirlər, soldan sağa göstərirlər. Bax belə texnikanı. Mən bəyək danışdım, indi çox danışmaq istəmirəm. Bu texnikanın üstündə görürsünüz, gül, tülpan şəkilləri var, gül şəkili var. Bu, yaralı daşımaq üçündür desəm, üstündə gül şəkili var. Bir də ki, 3 dənədir. Bu, orduya paylanıb desək, deyəcəksiniz ki, bu, heç bir batalyona bəsiliyəsi deyil də. Yüzlərlə batalyon var, yüzlərlə batalyon. Bir batalyona çatası texnika deyil bu, 3 dənədir bundan. İkincisini desəm, baxın, burada görürsünüz, korpusundan, indi haradansa zakaz eləyiblər, bilirsiniz də, tankın tırtıl. Əzizən vətənlərim, tırtıla görə onun üstünün çəkisi olmalıdır, çəkisi. Tırtılı qoş ora, sepi qoş ora, üstünün çəkisi ton yarım, 2 ton olandan sonra o tırtıl yenə buskavat deyəcək. Ən azı bunun üstü də bir 15-25 ton olmalıdır ki, o buskavatlamasın. Baxın, indi göstərəm, görün nə gündədir, çəkə də bilmir, baxın. Baxın.
Ostururu seçebilir bakın. Hele yerde kar yoktu ha. Bak yerde kar yoktu bak. Şimdi bakın sizi gör ne güne düşecek bakın. Bakın değerlendir. Bravo. Bir karış kar yoktu ha. Bize karış bak. Bize bile kar var bak. Ha? Bak osturur. Getmir bak getmir. Görürsün. Pir boyluyuz getmir. Görürsün Ezzem efendim. Demeli deyirlər ki Kəlbəcərdə hiç orada da Kəlbəcər olub olmadığı bilinmir. Laçına Kəlbəcərə deyir yeni texnikalar gəlib. Görürsün ostur ostura gedir. Yəni gedə də bilmir. Qarın dərinliyi bu boydaydı gördünüz. Bicə belə idi. Düz yerdə bu yerimirsə o dağazadan ətər qalxacaq. Yəni bu sadəcə şoudur da şo. Necə ki bulvarın qırağını bəziyirlər, deyirlər bütün Bakı belədir. Yəni necə ki bir evə qaçqın köçürürlər tutaq ki, ya qaziyə verirlər. Bir evin içinə hər şeyi qoyurlar. Hamısı eləymiş kimi göstərirlər. Xalqa göstərirlər. Sonra elə onu da içindən onu çıxardıb aparırlar. Aparmasalar da qalan evlərdə elə şey yoxdur. Aydın məsələdir. Yəni indi də göstərirlər sanki bütün orduya verilib bir kimi, sanki belə gözəl texnikaymış kimi göstərilir. Sadəcə olaraq dəyərlən vətənlərim, bu texnikaları gətiriblər ərəblər üçün. Üç dənə texnika gəlir. Bilirsiniz də Laçında, soruşa bilərsiniz də qohum-əqrabazdan. Kəlbəcər, Laçın, Şuşa, harada bizim əsgər durubsa, bizim ərazi bizdədirsə o ərazi orada ancaq qəhvəxanalar tikirlər. Ancaq qəhvəxanalar. İndi bu texnikanı gətirdilər ki, birdən qarza da olar da, məsələn, aeroport sarıdan götürün, aeroportdan gələn ərəb qar olar, maşınlar hərəkət eləmiyər. Birdən hansısa ərəb bir qızdan cinsələ gecəyəndə pir boylayar, ürəyi sıxılar, viagra atar, onu arxaya aparmaq üçün. Xəstə bir də ərəb durur səhər yuxudan 35 kilometrə oyanda ov eləməlidir. Necə getməlidir ora? Ov eləyəndən sonra necə gəlməlidir ora? Ancaq onu ərəblər üçün 3 dənə texnika gətiriblər, hər rayona birini qoyacaqlar. Belə texnikadan biri də o Qəbələdədir, o sürüşən yerdədir. İlham Əliyev, Mehriban Əliyeva sürüşür, hə, bax oradadır. Yəni, Mehriban Əliyevanın biraz da əyağı çox sürüşsə, dəriyəz da düşsə, dərədən çıxarır. Amma əslində effekti deyil. Sadəcə indi nədir, bu nədir, nə məsələdir? Belə texnikaları Şomen Lukaşenko var, Mehriban Əliyevanın sevgilisi. Həmən o Şomen Lukaşenkoya görüblər ki, indi bir ikisini də üçün də bizə göndər belə şey. Belə giş-giş texnikanı Türkiyə istehsal eləməz. Türkiyə istehsal elədiyini mən görmüşəm, zirehli texnika kimi belə üstünün çəkisi də tırtıla uyğundur. Belə ki, Rusiyada da görmüşəm, heç belə giş-giş texnika yox. Çox güman ki, zakaz eləyibdir bu Belarus traktorlarınız adı da çox istehsal edir bu Lukaşenko Belarusiya. Deyib ki, bir iki dənə o şey, nədir o, oğazlar, sanitar oğazın altına bir tırtıl qoydur. Mən də bir şov göstərim, ordu təmin olundu. Yalancın atasına lənət. 50 dənə göstərərdiniz də. Niyə pajarının texnikalarını alırsınız, hələ angarlardan da çıxardıb düzürsünüz, ora güya hamısını yeni almışsınız. Niyə onun hamısını çəkirsiniz, bunun 3 dənəsini? Onu da 50 dənə almışdınızsa, ordu təmin olunmuşdursa, hamısını çəkərdiniz də. Sadəcə olaraq, ərəblərin ovu üçün. Ərəblər qış qardan ötər ölürlər ərəblər. Qışda ov, qarda ov. Nəmən onları ova aparmaq üçün, ov yerindən gətirməyəcək. Amma heç odan da işə yaramayacaq. Amma bütün hallarda siz bunu Azərbaycan əsgərinin adınla niyə bağlayırsınız? Siz ərəb üçün almışsınız bunu. Hə, deməli, dəyərlə vətənlərim, dəyərli soydaşlarım, bu bir götlü başlı şey olsaydı bu texnika, götlü başlı bir texnika olsaydı, indi İlham Əliyev oradaydı, Mehriban Əliyev oradaydı. O çırıqlar minmişdi içinə, iki kruq vurmuşdular. Bir hesabı dalır, oturur, sürə də bilmir. Yıxıla-yıxıla İlham Əliyev şov göstərir. Və o da bir kırlosu, motoru Almaniyadan oradan-buradan daşınmış zapçastını gətirib Azərbaycanda yığırlar ki, Azərbaycan maşın istehsal elədi. Ostra-ostra o da pis günə qaldı. Heç calaşdırmağı da bacarmadılar bunlar. Nə oldu? Hamısı o osturdu getdi. Yəni, bu ostraqçı prezidentdir. Ancaq bu daldan qaz buraxmaqdan başqa heç nə bilmir. Hə, dəyərli əhmətələrin, dəyərli soydaşlarım, keçək burada xəbərlərimizə. Rusiya, Moskva şəhərinin bir çox hissələrində elektrik enerjisi verilişi dayandırıldı. Aa, bu dəhşətli bir şeydir. Moskva enerji dayandırılıb. Moskvadır. İşıq yoxdur. Moskvadır. Rəsmi xəbərdir bu. Yəni, qeyri-rəsmi deyil, rəsmi xəbər. Moskvada elektrik enerjisi dayandırıldı.
Deməli İsfahan'da şəhərində obyektə İsfahan şəhərində obyektə hücum. Alo. Alo. Bəli. Alo. Anan bacın yobrudur. Göt oğlu göt. Qəhəbənin balası qəhəbə. Dəyərli vətənlərim görürsünüz mü? Qobuların nömrəsini göstərim. Qobuların nömrəsini göstərim. Budur bax. Bunların nömrələri budur bax. Tronlardır bax. Görürsün neçə nəfər zəngir. Üçü zəngir, o birisə də o çıxı növbəyə düzülüb hələ. Baxın. Baba. Bu nömrələr qobura düşsün ki, sabahsı mən bunların anasını bayışına çağıranda, bunların arvadını, qızını çağıranda, baba, bunların, bax, bu nömrə sahibləri. Arvadını, qızını çağıranda bilsinlər ki, Qabil çağırır. Budur bax. Biri qaçdı, ikisi qaldı. Budur bax. Sabah bunların arvadını, qızını DTX sizdən istəyəcəm. Əlin ağıyır, bilirəm, yaxşı baş tutansan. Baba, bu nömrələr var. İlk o gün niyə görsəmir bax. Əlin ağıyır. Baba, bu nömrənin başını tutacaqsan, mənə ötəri. Baba, bunun anasının, bayışının başını tutacaqsan. Əlin ağıyır. Görürsən bu nömrələri. Nə, deməli keçdik bu xəbər. Əlin ağıyır, yaxşı baş tutmağı bacarır. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Köçək xəbərlərimizə İran məsələsi. Xayiş edirəm, belə çıxmasın. Zənglər edin, çünki İran məsələsini ki, ortada danışıram. İndi də geniş danışmalıyam. Mən boş zamanlarda danışım İranla. Bu savaşdır, bu Azərbaycan savaşı hazırlaşır. Putin İlham Əliyevi İranın üstünə qısqırdıbdır. O savaş Putinə də lazımdır. Bu savaş İsrailə də, Amerikaya da lazımdır. Amma Putinin maraqları İlham Əliyev üçün ən öndə gələn maraqlardır. Adminlər nömrəmizi paylaşın. Əsas mən dünəndən demişəm, tamaşaçıların zəngidir. Söz yox, bugün efiri dünən biraz da tez bitirməyə çalışacağım. İnsanların əsas zəngi, insanların zəngidir. Bir də insanlar var, giz-giz mənə videolar atırlar. Çox giz-giz videolar atırlar. Şov xətirinə video atanlar var. Bundan başqa 5 il, 10 il bundan qabağın videosunu atanlar var. Bundan başqa dini video atanlar var. Başa düşürəm, cümə günündə bir-birimizi təbrik edirik. Amma başqa vaxtda dini video atanlar var. Yəni, ağına bozuna baxmadan, indi ayılıb, siyasətə qatılıbdır. Belə bir şeylərdir, yəni ona görə də mən də əsəbləşirəm, əzizən vətənlərim, düzgün hal hərəkət deyil. Deməli, yəni düzgün hal deyəndə mənim vaxtım alınır sadəcə olaraq. Deməli, əzizən vətənlərim, dəyərli soydaşlarım, burada tamaşaçıların əsasən zəng eləməsi vacibdir. Adminlərimiz nömrəni çox güman ki, paylaşacaqlar. Zəng eləyin, əsas dərdlərinizi, fikirlərinizi, sözlərinizi deyin. Deməli, İranda Azərbaycan səfirliyinin diplomatları ailə üzvləri təxliyə olundular. Onları gətirən təyyarə aeroportda eniş etdi. Paylaşırlar bunu, əzizən vətənlərim, çox gözəl. İran təhlükədir, İran çox dəhşətli vəziyyətə düşəcək. İranda vəziyyət keçidə gərginləşəcək. İranda biraz şeydir, onlarda bir hakimiyyətdə kişilik yoxdur da bunlarda da, açıq deyirəm də. Kişilik, qərd, İran devləti tüpürdüyünü yalayandı, açıq deyirəm. O xok eləyir Fələstinin üstünə, balaca-balaca ölkələr üstə xok eləyir İran. Yəni, açıq deyim bir, iradəsi olmayan deyək, kişilik olmayan bir hakimiyyətdir orada. İndi də bilsən, gah İlhama xod eləyir, gah İsrail, nəsə bir Rusiya, nəsə bir şey olanda müzakirəyə gedir. Hakimiyyətdə oturanlar xarici işlər naziri deyək, prezident diplomatiya deyir. Bu anlan korpusdur, nədir, inqilab keşçiləri korpusunun rəhbəri,
təhqir edici ifadələr işlədir. Vuraraq, dağıdaraq deyir, üstəlik də təhqir edici ifadələr işlədir. Yəni, bilinmir, evi siz nətərdir. Yəni, düzəməlli bir ölkə deyil, düzəməlli ölkə deyil. Hə, keçək dəyərlən vətənlərim, əsas görək zəngçilər olacaqmı? Tamaşaçıların zəngi əsas önəmlidir. Tamaşaçıların zəngi önəmlidir. Tamaşaçıların zəngi bircə dəqiqə gəlsən vətənlərim, bu adam bloka salım. Bir dəqiqə bu dəyyusu bloka salım. Burada iki nəfər var, onun bloka salım, elə başlayaq. Zənglərinizi edin, zənglərinizi edə bilərsiniz. 100 manatla nə edək biz? 100 manat heç nə? İnqilab edək, inqilab. Bu sürtkilər rədd eləyək. Deməli, Azərbaycanın İrandakı səfirliyinin bütün əməkdaşları təxliyə olundu. Baxaq. Qeyd edək ki, hücum zamanı yaralanan iki yaralımız var idi ki, onların da artıq bura Azərbaycana endikdən sonra Nəyəsə obşum, gəldilər hamısı, səfirliyə əməkdaşları. İranda vurulan bölgələrdən biri də Rusiya yardımı ilə hipersonik füzələrin gəlişdirildiyi bir askəri üst ortaya çıxdı. Türkiyə Finlandiyayı NATO-ya qəbul edə bilir. Ərdoğan deyir, Finlandiyayı NATO-ya qəbul edə bilərik. Bir cah belə söz deyir, cah elə söz deyir, nə gündə sənə, necə deyərlər, bunlar nə gündədə sən vətənlərim, dəyərli soydaşlarım, görürsünüzmü, nə gündədilər. Deməli, dəyərlən vətənlərim, dəyərli soydaşlarım, bircə dəqiqə, bunlar niyə belə mənə zəngilirlər, bunlar? Bunlar indi güya ağırlıdırlar, ha? Elşad bəydən bir xəbər çıxmır. Gəlin Elşad bəyə baxa görə Elşad bəy hardadır? Baxaq. Elşad bəy neyir, nə var, vəziyyət necədir? Elşad bəy bir qoşaq ifirə. Elşad bəy, necəsiz? Nə var, nə yox? Sağ olun. Nə xəbərlər var? Necədir vəziyyət? Nə demək istəyərdim bugünkü gündəmə görə? Çünki siz canlı yayım eləmirsiniz, hər gün burdan imkan və şərait var, sözünüzü deyirsiniz. Üstəlik də İran məsələsi. İndi düşüblər, İran belə vuruldu. Boş şeydir, nə İran məsələsi, İran nədir? Hər gün Azərbaycanda o dibdən misal var edir, hər gün Azərbaycanda Kərbaladır. Hər gün nəslimizi qoyublar ortalığa, nə İran, nə bir şey. İran pulunu verib, rüşvətini veribdi səfirliyin. Ki, arvadımı gətir, uşaqlarımı gətir, fırladıblar pulunu. Azərbaycan səfirləri nəinki İranda? Dünyanın dörd bir yanında Azərbaycan səfirliklərini işləyir. Çərə öz dibinə şəxsi mənafiyinə işləmir ki, bunu hamımız bilirik də. Alıblar, damatın arvad uşağı Bakıdadır, Azərbaycandadır. Gedib səfirin pulunu veribdir. Danışıb, razılaşıbdır. Get-gələ salıblar. Nə bu İrandan Azərbaycana gələ bilir, nə də o Azərbaycandan İrana gələ bilir. Axırda da avtomatı götürüb, gedib, girib, kimsinin hamımızın var, yoxmuzun. Bir gün İlham Əliyevi də o günə salacaq xal. Xal qayğa qalxacaq, İlham Əliyevə deyəcək ki, İlham Əliyev, sənin nəslibiz kim? Deyəcəklər, İlham Əliyev, ölkəni nə vəziyyətə salmışsan? Qəhbə mehriban, ölkəni nə vəziyyətə salmışsan? Çünki söhbət buna gedir. Ayaqsızcasına qəhbə bir ailə, Əliyevlər, Paşayevlər, deməli, sərbətimizi talan edir. Bunların təyin elədiyi səfirlər, bütün ölkələrdə olan səfirlər, hamımızın var yoxunu Azərbaycan xalqı osretə qoysun. Çünki bütün səfirlər, dünyanın hər bir yerinə səfər edən səfirlər kimlərdir?
İlham Əliyevin padernikli, Rumka yoldaşları, tələbə yoldaşları, nə bilim, Leylanın padruqasının əri, Paşayevlərin klanı. Çünki bunlar dövlət maraqlarını qorumurlar. Və İranda olansa bunu siyasiya fırlamasın. Camatın ailə uşağı ilə birləşmək istəyib, pulunu alıb verməyiblər. Anladıblar, fırladıblar, fırladıblar. O da deyib ki, sikimamızın var yox. Yeri gəlmişdən heç kim Naxçıvanın səfiri haqqında danışmır. Naxçıvanın səfiri də Naxçıvanlıdır. Heç şey İranın səfiri. Vasif Talıbovun adamıdır. Hansı ki 21 hektar Vasif Talıbov İrana torpaq sahəsi satıb. 21 hektar Azərbaycan torpaqlarını İrana satıb. Orada səfirin dəli var. Cinayət işi açılmalıdır. Çünki hamısı anasının əmdəyini kəsən qəhbə balalarıdır. Çünki hamısı öz şəxsi maraqlarını qoruyur. Hamısı da İlham Əliyev oxşuyur. Bir qəhbə İlhamla şala və mehriban necə neftimizi talan eləyir. Gündəm dəyişirlər. Mənə nə lazım deyir İranda öldü. Hər gün Azərbaycanda qazi özünü öldürmür. Hər gün Azərbaycanda 13-15 yaşında qızlarımızı zorlamırlar. Hər gün sosial şəbəkələrə girirsən, yaşlı yaşlanalar qabağında göyərti satır, limon satır, şaxtada boranda. Yolları qoca analara, nənələrə təmizlətdirmirlər. Kərbala döyür, qırğın döyür. Hər gün sikirlər də var. Və ondan istifadə edib İlham Əliyevin deyirəm, nəslinə toxum. İlham Əliyev uğraşdı, qəhbədir, kişi qəhbəsidir. Onun bütün nazirləri, xarici işlər naziri, DTX naziri, nə bilim, o millət vəkilləri, o fahişə balaları gəliblər də millət vəkilləri. Aşmadadılar. Qaydılar dala. Bu qəhbə balaları Aşbaya gələn millət vəkilləri. Gəlib Aşbada, Fransada, oradan həm Almaniyaya keçən, oradan İsveçrəyə keçən, gəzirsiniz, dolanırsınız da pul sizdədir. Dövlət şotuna gəlirsiniz, belə də qayf eləyirsiniz. Və buradakı şəraiti görəndə o millət vəkillərinə deyirəm, arvadı qəhbələrə. Qəhbə balaları gedib Azərbaycanda o tıxaçları, o hər yeri zibilxana, hər yerdə insanlar dilənçilik eləyir, dərmanlar keyfiyyətsiz, yaşlı adamların ağzında bir dənə dişi yoxdur. Burada pensiyonerlərin geyimini görürsün. Qəhbə balaları qəhbə necə gedib deyə bilərsiniz ki, Avropa ölkələri bizə paxıllıq eləyir, İlham Əliyev kimi prezidentləri yox. Nə qədər ki, bu mənim şəxsi fikrimdir. Bax, dərman atmışdım, yenə əsəbləşdim, demişdim, canlı eləməyəcəm, zəng elədim daha bir. Bax, mən yenə deyirəm, Azərbaycan o vaxt düzələcək ki, hər bir Azərbaycan vətəndaşı öz haqqını tələb eləməyə bacaracaq. Ölüm haqqdır, hamımız öləcəyik. Mən də öləcəm, Qabil də öləcək, digərləri, biz kişi kimi öləcəyik. Biz İlhamın əlinə verə-verə, Mehriban əlinə verə-verə öləcəyik. Öləcəyik də, əlliyi haqlamışıq da, yenə deyirəm, ölüm haqqdır. Amma hər bir Azərbaycan vətəndaşı, əsas, bu nə bilim İran belə oldu, Şuşada yol bağlandı, nə bilim pensiyanın maaşı qalxdı 5 manat, belə göt-göt şeylərlə nə vaxta kimi ki başımızı aldadacaqsınız, hər gün, bugün də 500 milyon pulumuzu qəhbə mehriban uğradı, sadəcə neft gəlirlərində. Bir ailə, neft gəlirlərimiz uğradır, qızıl yataqlarımız istismar olunur. Nə bilim, qazımızı İlham Əliyev uğraş deyir ki, mən artıq Avropaya 2 qat qaz satacam. Dünyanı bəzər özü lüt gəzər. Azərbaycanda qışlı camat qaz yandıra bilmir. Məktəblərdə odun yanır. Mən balaca-balaca bu uşaqların maşın təkəri qaraldır. 13 yaşında qızları aparıb sikirlər, zorluyurlar. Bundan o yana nə faci olmalıdır ki? Orada Allah rəhmət eləsin o İranda şəhid olanımıza. İranda o qəhrəmanlıq göstərənimizə əhsən. Amma sosial şəbəkələrdə və dövlət kanallarında bunu qabardıb gündəm eləmək lazımdır. Bu, İlham Əliyevin uğursuzluğudur. İlham Əliyev ölkəni idarə eləyə bilmədiyinə görə bu günləri səfirlərin, bütün dünyanın səfirliklərində kərvansara qapısıdır. Londonda elə, İranda belə. Kim istəyir təbii ilə vurur, girir içəridə və salam. Niyə? Çünki, yenə deyirəm, İranın səfiri Naxçıvanlıdır, Vasif Talıbovun qovlarındandır. Xeyr ola qardaşım. Ama səfir bunlar, güç strukturları bunlar, qəhbə balası Əli Nağıyev, qəhbə balası Vilayət Eyvazov, nə bilim, qəhbə balası Ali Məhkəmənin sədri Ramiz Rzaq. Yaşamaq bunlara gözəldir. Necə olur, bunlar qəhbələrinə villa bağışlayırlar, bunlar nə bilim, qəhbələrinə 500 minlik, 1 milyonluq maşın bağışlayırlar. Biz niyə eləyə bilmirik? Bir dənə bunu fikirləşmək lazımdır. Bir dənə bunun üstündə durmaq lazımdır. Başqa bizə heç də maraqlıdır. Belə İlhamdan götürək. Necə olur, göt oğlu göt İlham Əliyev. Sənin nəslivə soxum İlham Əliyev. Sənin bığlarıma soxum. Oğra kişi qəhbəsi. Necə olur, göt verəm. Sən bilə
Daş atı bəlin yorulmayıbdı. Atom gəldi, neftə qondu. Bütün dünyada sənin villaların var. Göt verən hardandır? Mənim niyə yoxumdur? Hə? Mən öz adıma deyim. Mənim niyə yoxumdur? Göt olur, göt ilham edin. Əlimdə olanları da əlimdən almışsınız. Haqqımızı da istəyəndə olur vətən xayri. Nəm İrana işləyən, Farsa işləyən, Erməniyə işləyən. Qəhbə balası İlham Əliyev, sən kim işləyirsən? Oturmamsan Putinin qucağında. Mehriban Şalava, oturmamsan Putinin qucağında. İki dənə qəhbənin əlində bütün Azərbaycan xalqəsini yesin qalıb. Nə var, nazir belə getdi, səfir belə gəldi. Filan kəs milli qəhrəman. Milli qəhrəman qabildir. Bu günləri canını qoyub ortalığa danışır. Adımızı qoyurlar söhüşdəyən. Neyini ölkədə qanunlar işləməyənlər bizə uzaqdan sövməyə məcburuz. Ölkədə qanun işləmir. Diaspora sədri arvadı Qəhbə Fuad Muradov. Novostroyka tikir Ukraynski qrupda 4 dənə. Qəhbə balası Fuad Muradov. Sənin nəslini və bütün Azərbaycan xalqı soxdur. Kim sənə var yox? Hardan almışsan, hə? 4 dənə Novostroykanı tikirsən orada, hə? Fuad Muradov. Niyə hamısı kommersantdır? Bundan qabaqçı diaspora sədri Nazım İbrahimov. Qəhbə balası 4-5 dənə yerdə Novostroyka tikir. Diaspora sədri də bu məmurdur. Göt oğlu göt İlham Əliyev. Ölkəni nə vəziyyətə qoymuşlar? Hər gələn soxur gedir. Milyon, 100 milyon, milyard. Nəm Nazirin Mavininin oğlu milyard. Nəm bilim Vasif Talıbov 30 milyard. Bu nə də? Belə ölkə idarə olunur. Bu səbəbkarı bir dənə səbəbkarı var. Onu da vurmaq lazımdır. Onu da binmək lazımdır. Onu da səbəbkarı göbbərən İlham Əliyev. Qumarbaz narkoman şərait yaradır, məmurlarına keçisi ki xalqı, min il xalqı. Bunlar da xalqı min illər. Hər bir rayonun icra başçısı ödürüm, rayonun Allah'ın hesab edir, estağfurullah. Kim şikayet edir? Polis rəisi, prokuror, məhkəmə, arvadı qəhbələr həmin adamın torbasını tikir. Məsələn, bu şəraiti kim yaradır? Ölkə başçısı İlham Əliyev. Qurana əl basmışsan, Quran çarpsın sən, ay bir qiriyyət, ay o uğraş, ay narkoman, sən Quran bilirsən nədir? Fahişe mehriman, gedəndə girirsən meçidə, maşeynik kimi başıma kəlağaya bağlıysan. Cırıq, 13 yaşında qızları zorlayırlar. Kim sənə var, yox bu mehriman əliyə var. Sənin qızını qız nəvənin zorlasalar yaxşı olar, cırıq. Ehtiyazdan camatın qızları zorlanır. Ehtiyazdan camat gedib bədənini 20-25 manata satır. Bu qəhbə balaları uğurlu inkişafdan danışır. Bu gündəmi də dəyişməyə bacarırlar. Gündən bu günləri nə olmalıdır? Vasif Talıbov hələ yerindədir. O 21 hektar torpaq sahəsi satıb. Korrupsiya dağılıb nəyisə bilmirəm. 21 hektar Azərbaycanın torpaq sahəsini İrana bağlı bir qəhbə balası. Heç nə eləmirlər. Niyə? Əlin Ağıyev arvadı qəhbə bazarlıq eləyir. Ged Dubaydakı oteli saat. İsveçrə başlarından pullu gətir. Gürcüstanda haradasa 400 milyona yaxın müştərim var onları saat. Belə ki olur hə. Bu səbəbkarı kimdir? Bir ölkədə ki, bir məmur milyon demirəm, 100 manat, 200 manat rüşvət aldı, demək bir qəhbə sistemi işləmir. Necə olur, hər çıxan nazir 100 milyonlarla bu qapar. Biz haqqımızı istəyəndə vətən xayrı oldu. Sonunda yenə deyirəm, soxum İlham Əliyev, sənin sarı bığları var, Mehriman Əliyev var, sənin axsaçları var, soxum. Siz qəhbəsiz, hər oğraş arvat da payı. Danış, Erşad bəy, danış. Erşad bəy, danış. Hələ mənim işim var, danış. Danışım da, nə var? Bax, yenə deyirəm, bəyənim, paylaşın, əzlərim. Milli qəhrəman bu günləri yenə deyirəm. Bax, bu günləri qabildir, milli qəhrəman. Niyə? Bu günləri mənəm milli qəhrəman. Bu günləri Tural Sadıqlı, Məhəmməd Mirzəli, digərləri. Çünki bu qəhbə ailədən danışır milli qəhrəman olur. Hər nazir belə elədi. Vasif Talıbov biz minəndə çapanda heç kim danışmır. Maşallah. Bağış sayı qalxır, Erşad bəy. Danışdıqca bağış sayı 300. Erşad bəy, deyirəm 300 bağış sayı qalxdı, elə yaxşı gedirsiniz. Gedin, mən də bir 2 dəqiqə işim var. Damat bağışına baxmaq istəyir. Damatın ki, budur, ya pornodan danış, ya seksdən danış, damat millət budur. Damat budur ki, örgəşiblər ki, TikToklarda, miktoklarda qəhbələrə, qübbələrə qırasın. Biz də əsəbləşirik, xəstəlik tapırıq. İnsan hədəfi yayındırırlar da. Yenə deyirəm, İranda olan hadisə konkret rüşvət hadisəsidir. Korrupsiyadır. Adam pul verir ki, arvanım gəlsin, ya mən ora gedim. Adamı fırladıblar bir il, adamı da başı dönüb, hamımızın başı dönüb də. Axırda deyib ki, üçün var, yox, uzun sükün mən, girib avtomata halini alıb, girib içəri. Niyə də eləməsin? Mən elə özüm, halal hümmət iki dənə evimi ala bilmirəm, mənim adımı vətən xayrı qoydu. Hansı ki, 4 il Azərbaycan altında qulluq edəm ki. Haqqımı tələb elədikcə, qəhbə balaları üstümüzə adam salıb.
İndi sən dönemleri paylaşmışsan o İsmail Zalov, arvadı qəhbə, polisə dəstək. Sözleri yoxdur danışmağa. Eşan saqqal saxlayır, saqqalını qırxır, bığını qırxır. Sənin bığını sikim mənim, İsmail Zalov. Sənin arvadlığı bütün Azərbaycan xalqı siksin. Qəhbə balası qəhbə. Sən mənim saqqalımdan, sən mənim bığımdan söz yoxdur danışmağa. Qəhbə balası, gedirsən, dedi o, keçmiş DTX naziri ilə qolbudaq şəkil çəkdirirsən. Killer mədətlə, Leyla ilə, nə bilim, sərhəd qoşunları ilə. Dövlət səviyyəsində bizə cavab verə bilmirlər axı. Ancaq trolların gücünə qalıblar. Ancaq bu qəhbə balası şeyin gücünə qalıblar. Bu nədir bu? İsmail Zalov, Zəhir Mərum. Və salam. Haqlıyıq axı biz. Ha, mən haqlıyam, ne qardaş? Düzü heç nəyə bilməzdi. Mən, yenə edirəm, Azərbaycan ordusunda mən 4 il qulluq eləmişim. Mən qəhbə balası hansısa məmurun oğlu kimi, hansısa nazirin oğlu kimi, prezident aparatında oturanın oğlu kimi belə havaydan pul yığmamışdım, zəhmətimlə pul yığmışdım. Bir udara əlimdən alıblar, indi haqqımı istəyirəm, ondan vətən xayir. Çəkirəm xalqı oyatmağa çalışıram sokarlardan, nə bilim xalqı oyatmağa çalışıram, nə bilim bu videolardan Aşbiyə gedirik, ora gedirik, bura gedirik, xalq yatıb, xalq şov istəyir. Gedin Azərbaycan axşama baxın, gedin nə bilim şeyə baxın, nədir o? Bayram Nurluya Şiratun, neyiniyir? Canımızı qoyaq ortaya, yardım eləyən yox, bir şey eləyən yox. Və kim də mənə deyib əsəbləşməyin, indi qalib bir canlıları biraz saxlatmayacaq ki, əsəbləşirəm, mən yenə dilim ağzımı qurdum. Niyə? Çünki haqlıyım. Çünki yenə deyirəm, ömür insana bir dəfə verir. Ya haqqımızı bərpa eləyəcəyik, ya da ölüb gedəcəyik, kişi kimi öləcəyik. Ölənlərdən də heç bir yerimiz daha artıqdır, nə dəyəcəkdir. Öz hədəfimiz budur. İlham Əliyev, qəhbə, bığına soxduğum İlham Əliyev, yalancı oğray, hansı ki deyir hər bir vətəndaşın prezidentiyəm, pop yer gördünün, pop yer oğraşın oğlu oğraş. O mənim şəxsən prezidentim ola bilməz. İlham Əliyev şəxsən mənim prezidentim ola bilməz. Mən o prezident kimi tanımırım. Oğraşdı, göptünü qumarda uzandı, Mehriban Əliyeva da şalavadı, prostitutkadı. Və salam, bunun başqası yoxdur. Bunu da bilir, DTX naziri arvadı qəhbə də bilir. Bunu baş prokuror Kamran Əliyev də bilir arvadı qəhbə. Bunu arvadı qəhbə Fuad Muradov da bilir. Nə vaxta kimi qəhbəli eləyəcəksiniz, nə vaxta kimi ki peysərə vuracaqsınız, əlimizdədir, sallayab gedəcəyik, başqa yolu yoxdur. Ölkədə ki qanunlar işləmir, ölkədə ki DTX naziri komersantdır, qardaşları generaldır, oğlu iş adamıdır. Bir ölkənin ki baş prokuroru arvadı qəhbənin kürəkəni vəzifədədir, generaldır, komersantdır. Bir ölkənin ki Ali Məhkəmənin sədri 7 arvadı var, 7-si də qəhbədir, Ramiz Rızayev, Naxçıvan qılanı. Biz də bu əlimizdən bu gəlir. Qardaş, neyiniyək? Ölənə kimi cənab prezident, cənab vitse prezident deyə. Kim cənab prezidentin də var yoxunu, kim Mehriban Əliyevanın da nəslini. Vəssalam. Sağ ol, qabrım. Sağ ol, Eşad bəy. Sağ ol, var ol. Dəyərli əmətənənin dəyərli soydaşlarım, Eşad bəy görürsünüz, əsəbidir, çox da doğru deyir. Baxış sayda 300-dən çox qalxdı. Eşad bəyi sevənlər çoxdur, Eşad bəy üçün darxanlar çoxdur. İndi baxın. Kəlbəcərlərin və tərtərlərin məktəbi. Tərtər rayonunda 127 saylı məktəbi göstərirəm sizə. Tərtər rayonunda 127 saylı məktəbi göstərirəm sizə. Görün bunun heyvan damından fərqi nədir? Mən deyim sizə. And olsun Allaha, Gürcüstanda. Heç Avropanı qoyaq qırağa, Avropanı qoyaq. Heç Gürcüstanda heyvanları belə yerdə saxlamazlar. Baxın. Tərtər rayonu 127 saylı orta məktəb. Baxın əzizim vətənlərim, baxın. Tərtər rayonu 127 saylı orta məktəb. Baxın. Baxın. Analogsuz inkişaf. Avropa bizə paxıllıq eləyir. Avropa bizə paxıllıq eləyir. Baxın. Əzizim vətənlərim, 127 saylı məktəb Avropa bizə paxıllıq eləyir. Baxın, baxın, baxın. Görürsünüz, Avropa bizə paxıllıq eləyir. Görürsünüzmü? Görürsünüzmü, Avropa bizə paxıllıq eləyir. Baxın. Baxın, 127 saylı məktəbə baxın. Ay millət. Ay millət, baxın, məktəbə baxın. Bir rayonda ən böyük məktəblərdən biridir. 127 saylı məktəb. Baxın, ay millət, baxın. Mən paylaşmamışam, özdə hakimiyyət baxın, ay millət, baxın.
Bakın aya aynalarına bakın bunun aynalarına. Uçuk tökülür emeğe uşaqlar altta kalacak. Bakın ay millet bakın. Bakın bakın ay millet bakın 127 sayılı orta məktəb. Bakın aya boy boy boy. Ermənilər donuz saxladığı yer bundan yaxşıdır. Gürcülərin donuz saxladığı yer bundan yaxşıdır. Bakın aya məktəbə bakın aya boy. Krosnusu da var imiş aya məktəbin. Heç Avropanın məktəblərində krosnu yoxdur. Buna bakın aya boy boy boy. Özü hara paylaşıb? Saytlar paylaşıb bunu. Buna bakın. Yok saytlar yok. Meydan TV paylaşıp bakın Meydan TV baba baba Meydan TV paylaş. Meydan TV'nin saytı paylaş. Bay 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 bay. Oo. Allah Allah ne gün dedi. Bəxtiyar Hacıyev artık 21 gündür acılıqdadır. 21 gündür de səhv eləmirəmiz. 21 gündür Bəxtiyar Hacıyev acılıq eləyir. Bəxtiyar Hacıyevi azad et İlham Əliyev öldürmə ay köpək oğlu ay itdən əmələ gələn Bəxtiyar Hacıyevi azad et cinən sənin nəslində kökündə belə savadlı adam yoxdur İlham Əliyev olmuyor nə də Mehribanın nəslində kökündə belə savadlı adam olmuyor bu adamı öldürmə İlham Əliyev bu adam 21 gündür acılıq aksiyası eləyir ay şərəfsiz namussuz İlham Əliyev Bəxtiyar Hacıyevi azad et. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, deməli, Azərbaycanın yüksək vəzifəli şəxs qəzada öldü. Görək kim öldü qəzada? Azərbaycanda yüksək vəzifəli qəzada Göygöl ərazisində ağır yol qəzası baş veribdi. Baş veribdi. Görək kim ölüb burada? Ana. BMW ilə. Bu ne oldu bu? Niye? Deməli 25BG025 devlet nömrəli nişanlı BMW markalı avtomobilin sürücüsü hadisə yerindəcə dünyasını dəyişib. Qəza zamanı. Sərxoş halda qəza törədərək dünyasını dəyişən şəxs Göygöl xəstəxanasının direktoru baş həkimi Vasif Əliyevdir. Fikir ver. Sərxoş halda baş həkim qəza törədirdi. Bu həkimlər axır vaxtlar yaman çox içirlər. Yaman çox içirlər həkimlər. Xəstə aparırlar həkim piyan. Neyin illər həkim piyan? Yəni ümumiyyətcə Bəxtiyar Hacıyevin vəziyyəti ağırdır. Əzizən vətənlərim şərəfsiz namussuz rejim onu ölümə tərk eləyibdi. Deməli belə baxıram ki, sabah birinci günüdür. Bu da gəlirlər artıq. Təxliyə olunublar. İrandan gəlirlər artıq görürsünüz. Amma belə pisim azın. Bir normal qarşılama da eləməyiblər. Ha, bütün dünya baxır. Bunlar gətiriblər. Normal bir qarşılama da yoxdur. Burada mən görmürəm. Deməli... Biden deyib ki, narahat olmayın, biz İranı azad eləyəcəyik. Əzəm vətənlərin, dəyərli soydaşlarım, deməli, məsələ nədən gedir? Məsələ ondan gedir ki, Rusiya İlham Əliyevi qısqırdıb, salıb üstünə. Mən gün orta danışdım bunun bir hissəsini. Pərdə arxası məqamlar var, yarısı mənə gəlib çatıb, yarısı da sabah gəlib çatacaq. Geniş şəkildə bunun pərdə arxası məqamları sizə çatdıracağım. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, sadəcə olaraq onu demək istəyirəm ki, Rusiya İlham Əliyevi qısqırdıb, salıbdır İranın üstünə. Rusiyaya da bu savaş lazımdır, Zəngəzur söhbətinə görə bu savaş İsraillə də Amerikaya da lazımdır. Amma nədən biz önə atılırıq, nədən başqa ölkələr də var? Yenə deyirəm, Taliban var, İraq var, Suriya tərəf var, Türkiyə kimi güclü ölkə var. Nədən bizi basırlar qabağa? Balalarımızı qırdıracaqlar. Bir savaşa hazırlaşırlar. Putin'in göstərişinə. Putin deyəndə zaten aydın məsələdir də. Putin'in maraqları Azərbaycanda hökm sürsün. Qarabağ necə Rusiyanın forpostuna çevrildisə, orada nə Azərbaycan, nə Ermənistan sözü keçmir, eləcə Zəngəzuru o günə qoymaq istəyirlər.
Aydın məsələdir, çələ nəzərə alsaq da ki, Rusiyanın başında duranlar Amerikanın maraqlarına xidmət edir çox əksəriyyəti. Azərbaycan xalqını sadəcə olaraq ortaya qurban deyə atıblar. Yəni, heç olmasa bayaqdan ac uşaqlar göstərirəm, bayaqdan səfil günündə, bədbəxt gündə olan vətən evlatlarıdır, körpələrdir göstərirəm. İlham Əliyev, heç olmasa onlara çörək ver. Heç olmasa insanlara bu qədər narkotik satdırma. Birazdan əskərliyə getməyə adam tapmayacaqsan, İlham Əliyev. Yaxşı, bu İran məsələsində, əzizim vətənlərim, İran məsələsində Rusiyanın barmağı yoxdursa, bu səfirlik, zirzibil, bütün bu terror, meror, bu, yəni İlham Əliyev deyərsiniz ki, Rusiya yox, İsrail və Amerikanı tutursa, xeyr ola bə bizim müdafiə naziri neçə gündür, ikinci gündür Rusiyadadır, xeyr ola. Bizim müdafiə naziri nə gəzir orada? Yoxsa öz o pişik-bıq gədə öz təcrübələri əsasında Ukrayna savaşına qərar qəbul edir. Hansısa bir qərarlar verir Ukrayna savaşı üçün. Yoxsa ki, Rusiya bizim Zakir Həsənovun ancaq itlərlə meydana çıxanları sümüklərini qıracam deyə danışan şərəfsiz, iki dəfə Azərbaycanda daldala danışa bilməyən şərəfsiz, silahı iki dəfə əlinə silah tutubdu, iki dəfə də tərsinə tutan şərəfsiz, yoxsa Rus ordusuna öz bilik və bacarığını təqdim eləyir, necə deyərlər, göstərir. Yəni, sadəcə olaraq burada bir amal var. Yenə İlham Əliyevi qısqırdıq İranın üstünə. Yəni, biz də insanıq, oturmuşuq, insanlarımız savadsızdır, dünya görüşü yoxdur. Bizim ən böyük düşmənimiz nə İrandır, nə Ermənistandır, nə Fransadır. Bizim ən böyük düşmənimiz İlham Əliyevdir. İlham Əliyev rejimidir. Əliyevlər rejimidir. Əliyevlər ideologiyasıdır. Bizim ən böyük düşmənimiz. Ona görə biz düşmənimizi düzgün seçməliyik. Buradan oturub Amerikanı düşmən çıxartma. Yəni, buradan oturub İranı düşmən çıxartmağa dəyməz Fransanı. Fransadan danışırlar, bəzi satqın müxalifət də tökülür Fransanın üstə. İrandan danışırlar İranın üstünə. Bədbəx oğlu. Gör İlham Əliyev ölkəni nə günə qoyubdur. Birini İlham Əliyevi rədd eləmək əvəzinə. Yaxşı da ictimai rəyi istədikləri istiqamətdə fırlaya bilirlər. Yəni, əzizim vətənlərim, sizdən tək xahişim. Facebookda, harada görsəniz, yəni altdan yazın ki, bu İlham Əliyevin oyunudur. Azərbaycanın tək düşməni, bu rejimdir. Acından ölürük, biz necə deyərlər, İran hayında deyilik. Və belə-belə şeylər. Oldu, sağ olun. İnşallah sabah xoş xəbərlər vermək ümidi ilə sabah sizinlə yayımda olacağım. Sağ olun, salamat qalın.